Salam, mən Aygün Rəşidova. Bugün sizə Sevil Beynəlxalq Qadın Sənədi Film Festivalı haqqında danışacağım. Biraz həyəcanlıyam. Aygün suallarını gözləyirəm. Mən də səni salamlayıram Aygün. Bizə müsahibə verdiyin üçün minnətdaram. Bizə dediyim, özümü həmişə çox sayıram, çünki bir neçə nəfərin işini görürəm. Mən birinci bu barədə sual vermək istəyirəm ki, festival fikri necə yarandı? Ümumiyyətlə, belə bir festivala necə bir ehtiyac yarandı ki, dediniz belə bir festival təşkil edək? Əslində, yenə mən də təşəkkür edirəm. Bizi önəmsəyib dəvət elədin. Çox sağ ol, həqiqətən. Festivalın ideyası belə birdən-birə gəlməyib. Bu yəni, bir neçə il ərzində mənim bu media sferasında olanda, nə bilim, bir neçə il mən müxtəlif sənədi film festivallarına əməkdaşlığımın nəticəsində gəlib çıxıb. Bu, əslində, mən həmişə sevmişəm sənədi filmləri, həmişə marağım olub və həmişə istəmişəm ki, bizdə də olsun da maraqlı festivallar, film festivalları, sənədi film festivalları və ölkədə bir dənə var idi, 2017-də Dokubaku yaranmışdı. Elə gətirdi ki, mən həmən festivalda da bir təşkilatçılıqda iştirak elədim. Əslində, o təşkilatçılıqda iştirak eləməyəm elə bir təkan verdi mənə ki, yəni, məncə bacararam bunu, ki, özüm də bir festival üzərində işləyə bilərəmmiş kimi gəldi. Və növbəti ildən yəni, üzərində çalışmağa başladıq ideyanın. Niyə Qadın Film Festivalı? Çünki bu sənədli filmlər, incəsənət falan bunun boşluğundan əlavə həm də ölkədə yəni bitməz tükənməz gender problemləri var. Və 2019-da idi deyəsən oktyabrda 5 gün ərzində 15 dənə qadın qətlə yetirilmişdi. Bu çox beynimdə belə bir bu statistika beynimdə bir patlayış elədi ki, yəni, bu nədir də belə baş verir. Və düşündüm ki, biz nəsə eləməliyik. Və həm bu tərəfdən mən sənədli filmin həqiqətən təsir gücünə inanıram. Və düşündüm ki, bəlkə belə filmlərə baxa-baxa, əylənərək, bu vasitə ilə həm bir tərəfdən incəsənətdə bir qol açmış olarıq, bir yol açmış olarıq ki, bu gender mövzuları bir müzakirə olunsun, hansısa bir yerdə bir müzakirə olunsun, filmə baxanda müzakirə olunsun, durduq yerdə seminarlarda, hansısa gender təlimlərində falan çox adam artıq bezib bundan. Bu yola əl atmaq istədik və Qadın Sənədli Film Festivalı üzərində işləməyə başladıq, ideya üzərində işləməyə başladıq. Festivalı yaradarkən üzləşdiyiniz çətinliklər necədir? Çünki biz bilirik ki, Azərbaycanda müxtəlif problemlər var bununla əlaqəli. Siz də bu problemlərin hansıları ilə üzləşdiniz? Əslində, festivalı başlayanda elə bilirdim ki, komanda yığacaq, bir hansısa baza var, plan var, durub işləyəcək, gedəcək, amma başladığımız ilk aylardan başa düşdüm ki, tamamilə səhv düşünmüşəm. Bizim elə festivalı ideyanı yazdığımız dövrdə bu pandemiya məsələləri düşdü ortaya. Amma bu deyildi problem, əsas problem. Əsas problem o idi ki, o ki, bizdə baza yoxdur. Ümumiyyətlə, festivalın nə olduğunu, yəni film festivalının, ələ xüsusda sənədli film festivalının nə olduğunu hələ birinci ilk addımlarımız oydu ki, insanlar onu başa salaq. Ki, biz neynirik? İndiyənə qədər, ikinci ildir festival var, İndiyənə qədər bu yaxında bizim Instagramda kommentlərimizin altında bir adam yazıb ki, filmin rejissoru kimdir? Festival posterini paylaşmışdı, orada yazıb ki, filmin rejissoru kimdir? Hələ də çatmır, hələ də boşluq vardı, yəni o baza yoxdur, o ənənə yoxdur, yəni insanlara hələ bunu yəni bunu çatdırmaq çox çətindir. Elə ona görə də biraz komanda yığmaqda da çətinlik çəkirdi. İndi bu dəqiqə oturuşmaqdadır komandamız artıq. Amma yəni ilk il həqiqətən də yəni belə get-gəllər çox oldu, səhv anlaşılmazlıqlar çox olurdu. Yəni komandanın daxilində hələ bu özümüzdə də bu baza yoxdur. Nə olsun ki, hansısa bir qısa-qısa təcrübələrim olub. Amma ölkədə bu ənənə yoxdur, bu baza yoxdur. Yəni bazanı hələ yaratmağa çalışırıq özümüz. Bu ənənəni özümüz hələ oturuşdurmağa çalışırıq, kiməsə baxıb, kimdən sörgənib, kimsə təcrübəsinə əsaslanıb. Çalışırıq, məsələn, hansısa xaricdə mən, məsələn, dostlarım var, film festival təşkilatçıları, onlarla biz hansısa bir kollar eləyək, bir müzakirələr eləyək ki, burada necə eləyək, filan şey necə eləyək, yəni onu soruşacaq belə adam yoxdur ölkədə.
Evet, bu çətinliyimiz var idi ən əsas və təbii ki, ikinci belə çox vacib məsələ oydu ki, biz iki regionlara fokuslanırıq. Yəni biz dedik ki, Bakıda hər şey, yəni bacardılar qədər Bakıda nələrsə eləməyə çalışır insanlar, amma regionlar çox qalmışdı kənarda. Biz dedik ki, regionlara fokuslanaq və elə məsələnin ən çətin yeri oradaymış ki, biz başdan da 3 qadın idik və pandemiyanın biraz belə səngidiyi dövr idi. Yəni və o vaxtda bizdəki maddi dəstək də çox yox idi. Belə sadəcə özümüz nə bacardığımız, nə əlimizdə nə varsa, yəni bu xarici festivallarla əməkdaşlıqda biz filmlər götürmüşdük falan. Biraz baza masterclasslar hazırlayıb yola düşmüşdük. Bir qram ciddiyə alınmırdıq. Yəni ilk dövrlər ən çox ciddiyə alınmamağımız idi problemimiz və sırf bizim ciddiyə alınmaq, yəni qadın olaraq ciddiyə alınmadığımızdan, yəni rahatlıqla bunu deyirəm, çünki bu belə idi. Mənim yanımda hansısa bir yerli adam mənə kömək eləyirdisə, başqa adamla danışanda onunla danışırdılar, mənlə danışmırdılar. Yəni müraciət mənə olunmurdu, heç mən yox idim orada elə bil. Halbuki təşkilatçı bizi, fikir bizdədir, işi biz görməyə gəlmişik, amma yanımdakı ilə danışdılar, çünki o kişidir və onunla danışmalıdırlar. Bu belə problemləri yaşırdıq. Bir də həm də bizim başlanğıc dövrümüz pandemiya plus müharibə dövrünə düşdü. Ağır keçdi o dövrlər. Yəni insanlar tamam başqa, fikir tamam başqa yöndə idi və biz burada gəlib festival, qadın problemləri, gender problemləri, sənədli filmlər, deyirlər nə danışırsınız siz, nə istəyirsiniz bizdən. Biraz çətin idi. Bu il biraz daha yaxşı oldu, daha asanlaşdı elə bil, biraz daha oturuşub. Festivalı necə mövqeyləndirirsiniz? Çünki mən proqramımıza baxdım, orada təkcə filmlər yoxdur, həm də performativ əsərlər var, rəqslər var, canlı installasiyalar da var idi. Yəni, bunları etməkdə məqsədiniz nədir? Yəni, başqa tərəfə də müraciət etmək istəyirsiniz? Əslində, əsas fokus sənədli filmlərdir. Festival çox təzə başlayıb hələ fəaliyyətinə. Yəni, keçən il biraz dediyim kimi qarışıq olub. İkinci buraxılış hardasa, bu rəsmi ikinci buraxılışdır, amma bu ilk dəfə idi ki, biz belə festival formasında gəlmişdik. Harda ki, bizim münsiflər heyətimiz var idi, filmlər göndərilmişdi, xaricdən qonağımız var idi və s. və s. Əsas fokusumuz sənədli filmlərdir, ümumiyyətlə film sektorudur. Sadəcə bu il biz həm biraz gender məsələlərini belə danışmaq üçün biz sadəcə filmə baxıb, prosta sənədlə filmə baxıb, onu rejissorlə müzakirə eləməklərimiz alınmırdı. Çünki yollar bağlı idi, rejissor dəvət eləmə problemimiz var idi. Online, bu çox çətindir online eləmək. Regionda internet çox zəifdir. Bu həqiqətən çox çətindir. Yenə də dediyim kimi, bu bazası olmayan bir yerdə lap çətindir. Biz ona əlavələr edirik. Məsələn, performativ teatr ola bilər, bu gender məsələlərlə bağlı və yaxud da biz gender hub-la əməkdaşlıq edirik. Yox, ayrı bir təlim keçmişdi. Hansı ki, bizim baxdığımız filmlə əlaqəli idi. Məsələn, bu filmin moderatorası kimi bir şey idi. Sadəcə onu həm də qatmışdıq belə əyləncəli gender aid bir təlimlə bir yerdə belə qarışdırmışdıq. Amma gələcək illər üçün biz yavaş-yavaş, yəni məsələn, daha çox biz sənədli filmlərə fokuslanacağıq. Ümumiyyətlə film yaradıcılığına fokuslanacağıq bu barədə. Bu ilki buraxılış Gəncədə keçirildi. Bu Gəncədə keçirilən festivalın nə kimi çətinlikləri oldu? Yerli insanlar buna reaksiyası necə oldu? Məsələ orada necə inkişaf elədi? Bunu da bizlə bölüşsən maraqlı olardı. Mən biraz belə uzaqdan başlayayım. Niyə Gəncəni seçdik? Çünki hamı ən birinci sual olur ki, niyə Gəncə, niyə Bakı deyil, niyə nə bilim Lənkəran olmadığını. Biz keçən il birinci buraxılışımız belə test buraxılış kimi oldu. Biz gəzirdik regionları. Biz başladıq qərb regionlarından, bir neçə şəhəri orada gəzdik, sonra keçdik cənub regionlarında biraz gəzdik. Baxırdıq da həm testi necə edirdi. Biz orada kiçik film nümayişləri, masterclasslar falan edirdik. Baxırdıq görək, ümumiyyətlə, insanlar necədir, nə hazırdılar, necə bir baza var orada. Həm texniki baza, həm məkan olaraq baza, həm də ümumiyyətlə belə insan olaraq ki, necə bir baza var orada. Bu turumuzun nəticəsi olaraq biz Gəncədə dayanmışdıq. Çünki festivalın əsas məqsədlərindən həm də biri, xətlərindən biri odur ki, biz alternativ məkanlara əl atmaq istəyirik. Yəni, biz istəmirik ki, Heydər Əliyev mərkəzində, gənclər evinə hələ istəmirdi. Biz dedik ki, alternativ məkanlara, orada daha belə sərbəst gələn gənclərə çataq.
Və bu o regionda tapa bildiyimiz ən belə uğurlu bələdiyyə Gəncə olmuşdu. Halbuki bu dəfə artıq bunu yoxlayanda, reallaşdıranda burada da səhv elədiyimizi gördük. Biraz çətin idi bu barədə. İnsanlara yenə də təkrarlayıram. Festival başlamışdan qabaq, bir həftə əvvəl biz demək olar ki, hər dəfə yəni, çıxıb kimsə qabağında, məsəl üçün, bir gənc kütlə idi. Onlara biz bildirirdik ki, festival olacaq, gəlin, ayın 25-dən başlayırıq, 24-də falan qonağımız var, maraqlı olacaq falan. Yəni, belə bir şeylər eləyirdi və onu 2 dəqiqə deyə bilərdimsə, mən bir 10 dəqiqə ümumiyyətlə, festivalı nə eləyirik, nədir bu, nə eləyirik biz, kimi biz gəlmişik bura, bunu çatdırmağa çalışırdım. Test ilindəki biz getdik, gəzdik, baxdıq, yoxladıq. Bu il artıq biz real əməkdaşlığa keçdiyimiz məkanlar, bizim əsas məkanımız olan yer. Yəni, biz artıq 5 ayda onun üstündə işləyirik, hər gün kontaktdayıq, hər gün biz bildiririk ki, nələr olmalıdır, hansı texniki baza lazımdır, yoxdursa biz onlara alternativ tapaq və s. Hər şeyin bizə yaxşı olduğun əlimizdə varmış kimi demişdilər, amma biz gəlib sıfırın üstünə demək olar düşmüşdük, çox qəribə idi. Bu, sırf onunla nələ gəldi ki, elə bir baza yoxdur ümumiyyətlə, yəni ciddiyə alınmır. Da, yəni, festival eləyəcəksən, əşi, 3 dənə film göstərib şey danışacaqsanmış kimi baxırlar, amma bu ciddiyə alınmalıdır, elə bir baza olmalıdır, həm texniki baza, həm məkan olaraq baza olmalıdır. Yəni, tək prosto gəldim, filmi göstərdim, hə, danışdıq, getdik, orada belə şəkil çəkdirdik. Bu deyil, yəni bizim əsas şey. Biz real işlər görmək istəyirik, real təsir istəyirik. O real təsirə çatmaq üçün isə real işlər görmək lazımdır. Yəni prosto danışım ki, hə, məndə var, narahat olma. Və bu şey var bizim cəmiyyətdə ki, və bu bizim komanda daxilində bu ciddi qaydadır ki, belə bir söz istifadə eləmirik. Hə, narahat olma, mənim belə tanışım var, edə biləcək. Mən deyəcəm ona, narahat olma. Ancaq budur, yəni bunu biz həqiqətən kəsmişik, hər şeyi konkret işləmək lazımdır. Yəni, narahat olma məndə var, narahat olma mən baxacağım, mənlikdir, mənim belə qohumum var, eləyə bilər, kömək eləyə bilərlər, mümkün deyil bundan. Və bizdə baza bunun üstündə qurulub. Məsələn, biz demişik ki, bizə mikrofon lazım olacaq, 2 dənə mikrofon. Onlar öz aralarında sən demə qərar veriblər ki, narahat olma, falan kəsdə mikrofon var, götürərəm. Biz gələndə o falan kəsdə mikrofonu bunlara verməyib deyəndə biz mikrofonsuz qalmışdıq. Bu çox pis bazadır. Bunu qırmalıyıq. Yəni, festivalı regionda eləyəcəksə və bu keyfiyyətdə olacaqsa, bunların hamısını qırmalıyıq. Bu ən böyük çətinliyimizdir, qısaca. Regionlarda könüllü olduğumuzu deyəndə ciddiyə alınmırdıq demişsiniz. Bu problemi necə həll edirsiniz və ya həll edə bilirsinizmi? Belə keçən ilə nisbətən bu il daha belə bazalı getmişdi, dəstəklə getmişdi. Əməkdaşlarımız var idi, həm Azərbaycandan əməkdaşlarımız vardı, həm də bizim il ərzində biz xaricdən festivallarla dostlaşmışdıq, onlarla bir əməkdaşlıqlar qurmuşduq. Hətta o əməkdaşlıqların nəticəsində Uçan Süpürgə Qadın Sənədi Film Festivalının təşkilatçılarından biri bizə qonaq gəlmişdi, öz təcrübəsini bölüşməyə, Gəncəyə gəlmişdi. Yəni, bu il daha yaxşı bazamız var idi, belə deyək, həm maddi, həm biraz dəstək barəsində belə həll elədik. Yəni. Azərbaycanda qadın qətilləri artmaqdadır. Festival isə bu problemləri müxtəlif yollarla dirə gətirir, gətirmək istəyir. Sizcə bu dəyişikliyə təkan verəcəm, yəni bu festival təkan verəcəm, bir də yəni dəyişiklik sizcə haradan və necə başlamalıdır? Mənə elə gəlir ki, bir problem varsa, o mütləq yəni, müzakirəsi olmalıdır, açıq müzakirəsi olmalıdır. Pis, yaxşı, səhv, doğru fərq eləmir. O müzakirə olmalıdır. Kimsə hərə bir fikrini bir qışqırıb bir ortaya qoymalı, dialoglar qurulmalıdır. Sevil Film Festivalı sırf bu dialoglara təkan vermək istəyir ki, yəni açılsın bu dialoglar. İnsanlar heç vaxt qadın qətilləri haqqında oturduqları yerdə, kafedə, nə bilim, gəlib oturub danışmırlar. Biz buna təkan veririk. Sən danışanda, başqasının fikrini eşitəndə, öz fikrini dilə gətirəndə beynində bir suallar olur. Hələ plus buna bir filmə də baxıb bunu bir müzakirə edəndə beynində suallar olur. O suallara sual verirsən, cavab alırsan, düşünürsən, yəni ən azı düşünürsən. Bu demək deyil ki, so, biz bu filmlərə baxdıq, qadın qətilləri qutaracaq, daha heç vaxt olmayacaq. Ya, belə bir şey yoxdur. Onsuz da neynəsən də, yəni hərə bir cürə bir yolla mübarizə aparır. Kimsə aksiyalar eləyir, kimsə
hansısa bir tədbirlər eləyir, kimsə seminarlar keçirdir, kimsə sadəcə başqa bir müxtəlif yollarla eləyirlər. Bu da bizim bir yolumuzdur və mənə elə gəlir ki, bütün bu parçaların hamısı olmalıdır. Hamısı aktiv olmalıdır ki, bir nəticə haradasa gəlib çıxsın. Yəni, biri ilə olmur. Yəni, ancaq aksiyalar olsa olmayacaq və ya da ancaq biz olsaq bu olmayacaq. Amma hamımız bir-birimizə kömək eləyə, hamının öz müstəqil olaraq həm də bir işimizi görsək və bir ana xətlə, bir məqsədlə, məncə, haradasa nəticəsi olacaq. Yəni, görməz, bu qədər olmayacaq demək də olmaz və 100% hamısı həll olunacaq da demək olmaz. Amma haradasa bir təkanı olmalıdır, məncə. Festival mədəniyyəti barədə nə deyə bilərsiniz? Yəni, ümumiyyətlə, festival vacibdirmi, vacibdirsə niyə vacibdir? Nə kimi ictimai həyatda dəyişikliklərə yol açır? Adicə mənə elə gəlir ki, COVID-in olmağı, bu pandemiyanın olmağı hər şey dedi bizə ki, bu tədbirlər, sosiallaşmaq, incəsənət tədbirləri, onların var olmağı necə bir həyatımızda rol oynuyormuş. Yəni, bir şey olmayanda onun qədrini daha çox bilirsən, axı, əhəmiyyətini daha çox bilirsən. Mənə elə gəlir ki, bu yaxşı bir cavab oldu hamımıza. Adicə sinemalara indi bu dəqiqə gedə bilmirik və necə bir əksiklik var. Biraz bir düşünsək, görədik ki, çox belə həqiqətən əksiklik var gündəlik həyatımızda, ümumiyyətlə. Festival mədəniyyəti isə, bu yenə də təkrarlayıram, festival sadəcə gəldilər, filmə baxdılar, orada belə film adamları belə cool-cool gəzdilər, getdilər, bu deyil. Burada bunun altında başqa şeylər dayanır. Ələxsus da bu festivallar nəyəsə həsr olunursa, yəni hansısa bir hərəkat kimi gəlirsə, yəni bu bizdəki bazada gender məsələlərdə, yəni bu boşuna ola bilməz. Və nə kimi rolu var? Tutalım, bu bir platformadır da. Məsələn, filmmakerlar var, hansılar ki, özlərini nümayiş eləmək istəyirlər, tanış olmaq istəyirlər, networking qurmaq istəyirlər, bir başqalarının yaratdıqlarına baxmaq, tanış olmaq istəyirlər. Yəni, bunun üçün bir platformalar olmalıdır, bir məkan olmalıdır, bir kino adamdan bir gedəcəyi bir yer olmalıdır, bir bayram eləyəcəyi bir gün olmalıdır. Yəni, onda səndə bir motivasiya da olur nəsə iş görməyə, nələrsə yaratmağa. Yoxsa bu çox belə quru formada olanda hərə öz evində hələ öz işinlə məşğul olsa, bunun bir çıxacaq bir yeri yoxdursa, sənin heç motivasiyan da olmur, bu mühitin olmur. Bu mühit üçün çox vacibdir festivallar. Xüsusən də bizim cəmiyyətdə, yəni hardakı yəni təhsil barəsində də çox kasadıq. Xüsusən sənədli film təhsili ilə bağlı çox kasadıq. Yəni yoxdur elə bir yəni bir yerlər yoxdur gedək ki, bir özümüzü ifadə edək, bir 5 dəqiqə film haqqında danışasan, bir bölüşəsən, bəlkə eyni ideyada adam var, bir əməkdaşlıq eləməyə yer ola bilər bu. Yəni, bu platforma olmalıdır. Festivallardan nə qədər çox olsa, o qədər yaxşı. Bəs festivalın növbəti illər üçün planı nədir? Növbəti illər üçün biz hələ bu ili tamamlamamışıq. İlimiz elə bir 6 ay davam edir. Çünki dekabra qədər bizim Sevil Film Festivalının əsas proqramından kənarda, elə kənardakılar layihəsi var. Hansı ki, festival boyu bu 5 gün ərzində festivaldan belə obraz olaraq desək, kənarda qalanların yanına özümüz aparırıq festivalın bir parçalarını. Bu həftədə bir dəfə, 4 ay ərzində Gəncə və Gəncə ətrafı regionlarda film nümayişləri və plus hər hansısa bir tədbirlərdir. Məsələn, film nümayişi ola bilər və rejissorla söhbət ola bilər, sadəcə film nümayişi ola bilər və yaxud da hansısa yenə də gender məsələlərini qaldıra bilərik. Gələn il üçün isə biz bu dəqiqə üzərində işləyirik. Yerli sənədli film yaradıcıları üçün onları beynəlxalq arenaya çıxartmağa bir yollar gətirmək istəyirik. Onun üzərində çalışırıq, hazırda əməkdaşlıqlar eləyirik bu dəqiqə. Əsasən də biz istəyirik qadın filmmakerlara fokuslanaq. Biraz təkan verək ki, qadınlar film çəksin. Ümumiyyətlə, hamı gender haqqında, gender mövzuları haqqında filmlər çəksin və bunun üzərində işləyirik və gələn il üçün biz daha çox fokuslanacaq film sənayesi məsələsinə, film sənayesinin inkişafı məsələsinə.
Adətən bu suallar iş müsahibəsində verirlər, amma qoy mən burada verim. Özünüzü 5 il sonra arada görürsüz. Yaxşı sualdır əslində. 5 il sonra çox çox belə wow bir şey xəyal eləyirdik özümüz üçün başlayanda falan, amma kendi başlayanda görəndə ki mən çox sıfırdan başlayıram və 5 il çox azdır. Beşə çox azdı ki, belə wow elə, amma ən azı Sevil Film Festivalının sayəsində kimlərisə biz sənədli film yaradıcılığına, ümumiyyətlə sənədli filmlərə bu sferaya bir çəkə biləcəyik, maraq yarada biləcəyik. Artıq Sevil Film Festivalını özləri insanlar gözləyəcək, mən elə gəlir. Bilmirəm, yəni bu xəyaldır bəlkə də. Çünki 5 il çox az vaxt Azərbaycan üçün ki, belə böyük, wow şeylər edək. Amma yavaş-yavaş. Festival xarici festivallarla hansı kontekstdə əməkdaşlıq edir və ya etməyə planı var? Hal-hazırda biz bir neçə beynəlxalq sənədli film festivallarına əməkdaşlıq edirik. Hansılar ki, bizə sadəcə filmlər bölüşürlər. Bu kənardakılar layihəsi üçün öz bazalarından olan hansısa bir filmləri biz film mübadiləsi ilə məşğuluq və ondan əlavə Türkiyədəki əməkdaşlarımızdan biri sadəcə bizə qonaq gəlmişdi. Eyni bizim kimi çətin illər yaşamışlar onlar keçən il. Onlar düzdə 25-ci illəri idi, bizim 1-ci ilimiz idi, amma demək olar eyni şeylər yaşamışdıq və dirəniş aparmışdılar onlar da COVID-lə bağlı ki, festival olmalıdır, bu ildə olmalıdır. Biz də festival olmalıdır deyə-deyə yəni, çapalayırdıq belə deyə və direniş göstərirdi. Bu direnişi bir yerdə bölüşmüşdük şey Gəncədəki insanlarla. Yəni film mübadilələrdir və gələn il üçün 2 dənə festivalla əməkdaşlıqda çox yaxşı sənədli filmlərlə bağlı, yaradıcılığı ilə bağlı masterclass-a hazırlaşırıq və pitching təlimlərinə yəni bir yerdə hazırlaşırıq hal-hazırda. Yəni gələn il üçün daha çox belə sənaye, təlim bu yöndə olacaq əməkdaşlıqlarımız. Bu il isə film mübadilələri üzərində qurulub. Mən daha çox biraz da kino tərəfinə keçmək istəyirəm məsələnin. Sənədli filmlər həqiqətən də insanların həyatını dəyişə biləcək gücdədir. Sizcə Azərbaycanda bu mövzular varmı? Bu mövzular hansı mövzulardır ki, o tamaşaçıya çatdırılandan sonra onların baxışı da dəyişə bilər? Ümumiyyətlə, belə bir perspektiv görürsünüzmü sənədli filmlərdə? 100% görürəm. Çünki ümumiyyətlə, Azərbaycanda mənə elə gəlir ki, çəkiləsi mövzu çoxdur. Yəni, danışılası, bunu sənədli filmə çevriləsi mövzular çoxdur. Demək olar, hər addımımızdadır. Bir az diqqətlə ətrafımıza baxsaq, bir az başqa baxışla baxsaq. Sadəcə özümüzü cəmiyyətdən belə kənara qoyub, cəmiyyətə belə kənardan baxsaq, hadisələrə kənardan baxsaq, görərik ki, yəni, heç Bakıdan kənara evdən kənara çıxmaq lazım deyil də. Hər yer bir hekayədir. Danışılmağı mühim olan bir hekayələrdir özü də. Necə baxışı dəyişirsən də. Yəni, bu hansısa bir hekayə, hansısa bir problem, mövzu. Bu artıq, yəni, bu ümumiləşir, belə deyək də. Çünki bu festivalda yəni 21 dənə film çox fərqli ölkələrdən idi. Həm Almaniyadan var idi, Türkiyədən var idi. Braziliyadan var idi. O fərq eləmir. Bu bütün bu ölkələrdən gələn filmləri biz Gəncədə bir yerdə baxırdıq. Gəncədəki insanlarla bir yerdə baxırdıq. Bu mövzu hamımız üçün aktual idi. Mövzular hamısı aktual idi. Bu deməkdir ki, yəni insan ümumiyyətlə bir mövzuya, bir problemə, yəni hekayəyə baxanda artıq onu bu mənim mentalitetimizdir, bu bizim ənənəmizdir deyib qəbul eləyib oturmursan. Buna artıq belə qlobal bir şey kimi baxırsan, ayrı bir şey kimi baxırsan və onda həm də bunun problem olduğunu görüb, bunun bir həlli yoluna, axtarışına çıxırsan, belə deyək, bir suallar verirsən ən azından. Azərbaycan kinosunda qadın problemi varmı? Yəni, həm ekranda, yəni qadınların ekrandakı təmsilindən, həm də rejissor olaraq qadınların üzləşdiyi çətinliklərdən biraz danışmanızı istəyərdim. Yəni, bu mövzunu necə görürsünüz? Ümumiyyətlə, bu mövzuya yanaşmanız necədir? Mən əslində şey danışa bilərəm sənədli filmlərindən də Azərbaycanda. Belə Azərbaycanda kino deyəndə o, sırf sənədli filmlər baxımından deyə bilərəm ki, axır vaxtlar Azərbaycanda sənədli filmlər çəkəndə hamı
kadın problemi de deyil. Həmişə bir qəhrəman qadın olur, amma həmişə də o qəhrəman qadın belə qəhrəman qadın olur. Gidib baxırsan ki, tokerdir qadın, avtobus sürür, maşın sürür. Yəni, adi şeyləri qadınların belə boynuna qoyublar ki, sən güclüsən. Bu belə bir şey və yaxud da hansısa bir qoca nənə olacaq, hansısa kənddə tək yaşayır. Annem özü nəvələrinə baxır, uşaqlarına baxır, baxırsan bir storiesi var ki, bu 15 yaşında evlənib, nə bilim, belə problemi olub, belə, və özü bunları eləyib və bu qəhrəman qadın sayılır. Belə bir obraz var. Mən istəyərdim ki, bu şeylər minimallaşsın da. Yəni, qadın, kişi, transgender fərq eləmir. İnsan kimi münasibət eləyir hər kəsə. Yəni, hər hamımız fərd olaraq insanıq. Və sadəcə bu yəni, bu ot qadın tokerdi deyənə ondan sənədli film çəkmək şeyində olmaq. İndi o dövrdəyik, indi o etapdayıq, bu olmalıdır. Yəni, budur bizim reallığımız. Ona görə də sənədli filmlərdə də reallıq budur. Amma mən istəyərdim ki, məsələn, bu yola geçsin ki, adi bir şeylər olsun bunlar. Artıq, yəni, bir qadının tokar olmağı, ya nə bilim, moykada işləməyi, nə xüsusi belə qəhrəmancasına çağırılmağını mən istəmirəm, yəni. Sənədli filmlərdə qadınlar belə xırda şeylərlə vav qəhrəman kimi görünürlər və bu normaldır, bu indiki reallığımızdır. Cəmi, budur, yəni, deyənə, yəni, həqiqətən də hansısa bir qadının, bir qızın, nə bilim, evdəkilərlə mücadilə aparıb, gedib, təhsil alıb, nə bilim, filan işi görüb, filan layihə işləməyi qəhrəmanlıqdır deyə bizim sənədli filmlərimizdə qadın obrazları, yəni əgər güclü qadın göstərilirsə, ancaq belə göstərilir. Bu cəmiyyət dəyişdikcə, sənədli filmlərdə də bu şeylər dəyişəcək. Ümumiyyətlə, sənədli film algılaması dəyişdikcə, bu hadisələrə də, olan şeylərə də başqa cürə baxıb bunu başqa göstərəcəklər. Yəni, qadın rejissorların sayı yəni, bütün dünyada azdır, onsuzdur. Yəni, belə ümumi götürəndə də azdır, tək Azərbaycan dərdi deyil. Sadəcə Azərbaycanda bu ciddi formada problemdir. Çünki qadınlar bütün seralarda azdır. Yəni, bir maşın sürən qadına lağlağı eləyib yuxarıdan baxan cəmiyyətdə, onsuz da kameralı qadına da tamam başqa bir reaksiya olacaq. Bu normaldır. Və səbət qadının ay yetərsizliyindən, bacarışsızlığından falan gəlmir. Bu birbaşa olaraq mentalitetdən olan bir şeydir. Qadın evdə deyəndə ki, mən rejissor olmaq istəyirəm, onu o qədər ciddi alınmır, deyirlər ki, sən get, işin gücün qutarıb, yəni get həkim ol, məlim ol, nəsə oldu. Yəni, bu ciddi alınmır bu şey. Və bu, bunun nəticəsidir ki, niyə ciddi alınmır, niyə deyirlər ki, gedib şey eləmə, çünki sənaye yoxdur, get burada pul da qazana bilməyəcək, normal. Elə bir şey yoxdur. O dediyimiz bayaq dediyimiz platforma yoxdur, yeri yoxdur, inkişaf edəcək bir yeri yoxdur, dayanacaq bir yeri yoxdur. Və eyni zamanda da durub müstəqil olaraq, məsəl üçün bizim kişi rejissorlarımız kimi götürürlər müstəqil olaraq, çıxırlar dağa, daşa, nə bilim, ora, bura, gedirlər, müstəqil film çəkirlər özləri üçün. Bu niyə var? Çünki yenə də cəmiyyətin algılamasıdır. Cəmiyyət onlara başqa cürə münasibət edir. Onlar daha, yəni, faktiki daha asandır işləmək. Daha ciddi alınırlar işin üstündə, daha ciddi alınırlar. Şərait olaraq onlara daha çox şərait var. Və belə-belə qadınlar çəkilirlər sənədli film yaradıcılığından, ümumiyyətlə film yaradıcılığından. Həqiqətən də mən düşünürəm ki, bu dəqiqə o 3-5 nəfər neçə barmaqla sayılacaq qadın rejissorlarımız varsa, onlar həqiqətən cəsarətli qadınlardır mənim gözümdə. Yəni, cəsarətli olmasalar bu sfera onlar gəlməyəcəkdir. Nə dərəcədə normal cavab verir? Mənim bir sualım da bundan əlaqəlidir ki, festivalın gələcək planlarında daha çox insana çatmaq üçün, daha geniş auditoriyaya xitab etmək üçün bir yol xəritəsi varmı, bir roadmap-ı varmı və onu necə görürsünüz? Yəni, o kommunikasiyanı necə quracaqsınız ki, siz daha çox insana çata biləsiniz? Kəmiyyətdən çox keyfiyyətə fokuslanmışıq açığı. Okey, bu ola bilərdi 4 milyonluq Bakının hamısını ala biləcəyi bir dənə festival. Şəkil çəkib gedəcəkdi hamısı. Amma biz Gəncədə 5 gün ərzində, yəni 500-ə qədər adama çatdıq. Oradan çox rahatlıqla oturub öz aramızda bu nəticələri danışanda görürük ki,
şəxs olaraq neçə adama bunun yaxşı təsiri olubmuş. Əsas da budur. Amma təbii ki, kütləni genişləndirəcək və ona çatmaq üçün bir planlar qurulur. Nə qədər çox biz bu sənayəyə köklənsək, nə qədər çox biz yaxşı rejissorlar gətirsək müzakirələr üçün ölkəyə, nə qədər çox bizim özümüzün rejissorlarımız onlarla birləşib nələrsə işlər görəcək, bu özü bir kütlə yaradacaq, bir kütlədə də maraq yaradacaq, özü yavaş-yavaş toxunacaq. Yəni, xüsusi belə cəmatın başını anlatmaq üçün PR yollarımız falan yoxdur. Biz öz yolunda bıraxmışıq və iş görüldükcə keyfiyyət özünü göstərəcək. Keyfiyyət özünü göstərəcək əlbəttə, amma mən elə gəlir ki, bu biraz da insanların çatmağın əlaqədir. Çünki mən bunu dəfələrlə görmüşəm ki, müəyyən insanlara xitab olunur və o insanlar dəyişmir. Məsələn, təlimlər olurdu, təlimlərdə də eyni adamlar iştirak edir. Tədbirlər olur, tədbirlərdə də eyni adamlar iştirak edir. Yəni, bu festivalın da bu yola düşməməyini istəyirəm. Yəni, çünki o genişlənmə olmur onda. Yəni. Düşməyəcək. Çünki bu festivalın elə əvvəldən o sualla biz başlamışıq ki, Bakıda onsuz da nə keçirilir? Yəni, prosto yoxlaya bilərik də. Özümüz də hamımız bu sferədə olan adamlarıq. Ora gələ, hansısa bir tədbirə gələn 100 nəfərdən 5-ini tanımırıq da. Yəni. Qalan hamısı özümüzkilər. Özümüz deyib, özümüzə eşitmişik həmişə. Sırf bundan kənara çıxmaq üçün biz regiona başladıq. Sırf buna çox çətindir regionda. Yəni, arada o qədər boğuluruq ki, özümüzün yəni, stresinin içində. Amma eləyirik bunu. Çünki oradan biz yeni adamlara demək istəyirik. Bunu yeni adama deyəndə də yeni problemlər çıxır. Çünki yeni adam başa düşmürsən, nə danışırsan, sən nə inirsən. Amma yenə də bunu biz çalışırıq və bayaq soruşduğun o şey var idi. Performansiv teatr falan. Bunlar hamısı ona bir vasitədir. Yəni, bu performativ teatra baxır. Demirəm ki, ondan biz götürüb belə pis formada istifadə edirik ki, burada olsa. Sadəcə biz qatırıq ora, maraq qatırıq ki, prosta sənədli filmə gəlib baxanda insanlar gəlib baxmır. Yəni, baxırlar, bir dəfə baxır, ikincisində sıxa bilər onları. Çünki mən başa düşürəm, çətindir baxmaq. Bu blockbusterlar, nə bilim, Hollywood filmləri, effektlən falan, belə wow şeylər. Ya da ki, Türk o şeyləri deyil də, dramaları zat deyil. Biraz başqadır, həyatdır və çətindir. İfadə forması da fərqli ola bilər. Və bunun üçün də biz məcbur oluruq, çox rəngarəngləşdirək. Onsu da festivaldır, onsu da əyləncədir. Və bunu belə maksimum rəngarəngləşdiririk. Bu vasitəsi ilə bizim, məsələn, Şəmkirdə, Qapanlı kəndində bu boyda pandemiyanın içində, yəni, axşam vaxtı getmişdik bir həyatdə şey eləyirdik, tədbir eləyirdik. 50 nəfərə yaxın adam özü eşidib gəlmişdi ora ki, nə baş verir burada? Yəni, ki, orada performativ teatr göstərirdi və həm də film və nümayiş. Bunların vasitəsi ilə biz nələrsə edirik. Amma bir-birinə əlaqəli olmalıdır da bunlar. Qapanlı kəndindəki qadınları biz prosta gəlin, bir dənə filmə baxacaq, sənədli filmə baxıb, rejissorla müzakirə edəcək deyib çağırmağımız olmur. Amma qəşəng performativ art var, maraqlı şey var orada, filan şey haqqında da olacaq, nə bilim, erkən evliliklərdən danışacaq, amma bunu belə filan cürə eləyir. Onda gəlirlər ki, burada nə var, onlar da acıdılar axı bu şeylər, onlara da maraqlıdır. Gəlsinlər, otursunlar, sosiallaşsınlar, həm də orada baxsınlar ki, nə baş verir. Və dəhşət çox müzakirə gedirdi onun üstündə, yəni mövzunun üstündə. Belə-belə biz çatacaq məncə. Son sualım bu olacaq ki, regionlara açılmaq və regiondakı insanlara toxunmaq yaxşıdır. Amma toxunuşdan sonra onlarla davamlı olaraq işləmək kimi bir planınız varmı? Onu necə düşünürsünüz? Yəni, o proses necə olacaq? Bu da bizim ana xəttlərimizdən biridir, yəni məqsədlərdən biridir. Biz regiona getdik 5 gün tədbir elədik, qaçdıq, qayıtdıq, olmadı. Bizdə bu kənardakılar layihəsi üçün artıq komandamızda regionlardan olan gənclər var ki, bizim belə deyək, regional əməkdaşlarımızdır. Onları biz Bakıya bizim rəsmi qapanış mərasimimizə də bir neçəsini dəvət eləmişdik ki, sadəcə burada da olsunlar onlar. Onlar bizim əməkdaşlarımızdır və biz indi şey prosesində təlimlər falan keçirik ki, onlar biz Bakıda olarkən orada film nümayişləri və digər tədbirlərimizi müstəqil formada keçirəcəklər.
bizlə könüllü kimi başlamışdılar bizim tədbirlər vaxtında. Keçən ildə bizlə bir yerdə olan uşaqlar vardı ki, hansı ki bu il bizlə davam elədilər orada Gəncədə, Gəncədə və Şəmkirdə. Həmən uşaqlar artıq bir xeyli təcrübə də görüblər. Özlərinin də bazası var, yerli adamlar olduqlarına görə. Və biz bir yerdə, məsələn, regionda olan bu kənardakı layihəsinin nümayişlərinin, tədbirlərinin bir hissəsini müstəqil olaraq özləri eləyəcəklər. Və biz belə-belə davam edirik. Tək bu deyil ki, yəni tək əməkdaşlıq da deyil, bu başqa işlərdə də özünü göstərəcək. Məsələn, keçən il bizlə o əməkdaşlıqda tək film nümayişləri də deyil. Məsələn, keçən il bizlə bizim təlimdə olan bir gənc, master klasımız olmuşdu bizdə keçən il. Orada olan bir gənc bu il bizdə artıq özü bir kiçik olsa da belə master klas hazırlayıb. Onu kənardakı layihələrin birində qoşacaq. Orada vacib deyil ki, nə bilim, super rejissor olsun. Onun bacardığı, həqiqətən yaxşı bildiyi iş var. Bu filmə aiddir, film yaradıcılığına aiddir və sırf o bacarığı öz çevrəsində bölüşə bilir. Bu, onun özünə çox yaxşı təcrübədir. Festivalın daxilində belə bir təcrübə yaşayır və həm də eyni zamanda digərlərinin faydası var. Belə-belə biz davam edirik. Zəncirvari olaraq böyütməyi planlayırsınız. Mənim suallarım bu qədər. Ümid edirəm ki, bir, iki il sonra yenidən bir müsahibə eləyəndə nədən danışırdıq və hara gəlmişik müqayisəsi eləyəndə. Kesinlikle bizi tapa bilsən, prodüserimdən danışırsan. Onda, hə, onda ola bilər. O qədər tuzdurum ki, belə vaxt tapa bilməyəndi. Amma böyük ehtimalla mən sizdən daha erkən tuzduracam. Ya, bunlar hamısı zarar. Kəsərəm. Kəsməyin, saxlayın məncə. Belə. Kəsməyin, məncə iki ildən sonra baxarıq, gedək kim utdur. Hə, çox sağ ol müsahibəyə görə. Təşəkkür edin. Növbəti görüşlərə dək. Okey, çox sağ ol Həcə, həqiqətən. Vaxtıma görə və bizə maraq göstərdiyi görə. İzləyənlərə də təşəkkür edin. Ha, izləyənlər. Niyə əsəbləşsin, gözdə də həyəcanlıyım. Əsəbləşmə. Çox uzun bizim müddət... əsas vəli neymətimiz izləyicilərdir. Bəli, bəli, elədir, elədir. Mən çox uzun müddət özüm kamera arxasında olmuşam. Mən sırf festivala başlayandan sonra təzə-təzə olub ki, kameranın qabağına keçməyə başlamışam. Mənim üçün çox çətindir. Onu duram, səhv deyə bilirəm nəyəsə. Ona görə çox sağ olun ki, vaxt ayırıb bizə baxdınız. Nəsə suallarımız varsa, məncə Hacıya kommentdə yazın. Mən də orada izləyəcəm, baxacaq, komment verəcəm. Sevili izləyin. Aha, Sevinin Facebook, Instagramını izləyin. Biz belə sakit dayanmırıq. Açıqlama qisminə qoyaram. Aşağıda qoyarıq, baxarsınız. Çox sağ olun, həqiqətən. Sağ olun. Sevilin.